Aprelin 9-unda Prezident İlham Əliyev Sumqayıt Kimya Sənaye Parkının ərazisinin genişləndirilməsi ilə bağlı sərəncam imzaladı. Bu sərəncam təkcə Sumqayıt Kimya Sənaye Parkının ərazisinə təsir etmədi, həm də ölkə sənayesinin hüdudları genişləndirildi. Sumqayıt hazırda nəinki Azərbaycanın, Cənubi Qafqazın ikinci böyük sənaye şəhəridir və müasir sənaye mərkəzidir. Son illər ərzində Sumqayıtda yaradılan bütün müəssisələr ən yüksək ekoloji standartlara cavab verir. İnnovativ və yüksək texnologiyalar əsasında rəqabət qabiliyyətli sənaye istehsalının inkişafı, xidmətlərin göstərilməsi üçün münbit şəraitin yaradılması sənaye parkının üstünlüklərindən biridir. Sərəncama əsasən ayrılmış 75 hektar əlavə torpaq sahəsi də Sumqayıt Kimya Sənaye Parkının gələcək perspektivləri üçün nəzərdə tutulub. Nəzərə alsaq ki, hazırda Sumqayıt Kimya Sənaye Parkının 508 hektar ərazisinin artıq 80% rezidentlərin istifadəsinə verilib və burada müəssisələr artıq ya tikilməkdədir, ya artıq fəaliyyətə başlayıb. Yaxın 2-3 il ərzində də yeni layihələr üçün yeni ərazilərin də tələb olunacağı labüddür. Bu baxımdan yeni ərazinin ayrılması yaxın 2-3 ildə Sumqayıt Kimya Sənaye Parkının növbəti mərhələdəki perspektivləri üçün nəzərdə tutulub. Sumqayıt şəhərində yerləşən və nəhəng infrastruktura malik Sumqayıt Kimya Sənaye Parkının ərazisində neft-kimya və digər prioritet sənaye sahələri üzrə rəqabət qabiliyyətli məhsulların istehsalı və emalı müəssisələri mövcuddur. Bura sahibkarlıq fəaliyyətinin həyata keçirilməsi üçün zəruri infrastruktura və idarəetmə qurumlarına malik olan, müasir texnologiyaların tətbiqi yolu ilə rəqabət qabiliyyətli məhsul istehsalı və xidmət göstərilməsi məqsədləri üçün istifadə edilən, sahibkarların səmərəli fəaliyyətinə və inkişafına kömək edən məkandır. Sumqayıt Kimya Sənaye Parkı Azərbaycanda ən iri sənaye parkıdır. 2020-ci ildə ümumilikdə 1,1 milyard manat həcmində məhsul istehsalı həyata keçirilib ki, bu da 2019-cu ildə müqayisədə 37% artım deməkdir. Ölkənin qeyri-neft sənaye istehsalında xüsusi çəkisi 9,6% təşkil edir. 30-dan çox ölkəyə ixrac həyata keçirilir. Layihələrə baxılarkən ilk öncə idxal əvəzlənməsi və ixrac potensialı imkanlarına da baxılır. Sumqayıt Kimya Sənaye Parkının rezidenti olan Vərəqə Şüşə İstehsalı müəssisəsi artıq bu aydan etibarən məhsul ixracına başlayıb. Zavod müxtəlif çeşiddə yüksək və keyfiyyətli rəngli və şəffaf şüşə vərəqələri istehsal edir. 4 aydır ki, istehsalat prosesi gedir və bu müddətdə biz artıq ixrac mərhələsinə də keçmişik. Mart ayının əvvəlindən başlayaraq biz artıq Türkiyə, Rusiya və Ukrayna ölkələrinə, oradakı müştərilərə şüşə ixrac edirik. Hal-hazırda ən böyük ixracımız Türkiyədir. Çox böyük tələb var Türkiyədə. Bu, əsasən də Türkiyə bazarında şüşə qıtlığı ilə əlaqədardır. May ayında planlaşdırılır ki, biz rəngli şüşə istehsalına başlayacağıq və bunun artıq danışıqları başlayıb. Türkiyədən özəlliklə boz rəngdə şüşəyə çox böyük tələbat var. Bütün dünyada olduğu kimi artıq Azərbaycanda da bu sahədə ən müasir texnologiya tətbiq olunur. Azərbaycan mənşəli məhsulların bölgəyə, regiona ixracı və qarşılığında ölkəyə valyuta daxil etməkdir bu. Bu da təbii ki, ölkənin ticari balansında öz müsbət töhfəsini verəcək. Digər tərəfdən yenə yerli müştərilərə də öz istehsalımızı, məhsulumuzu sataraq, onların xaricdən olan, İrandan olan, Rusiyadan olan tələbatını azaldaraq, ölkədən valyuta ehtiyatlarının, valyutanın xaricə çıxmasının qarşısı alınır, müəyyən dərəcədə azaldılır. Bunlarla yanaşı Sumqayıt Kimya Sənaye Parkının rezidenti olan Sokar Polimerin ixrac gəlirləri artıb. Sokar Polimer Sumqayıt Kimya Sənaye Parkının ən böyük investorlarından biridir və parkın ərazisində polipropilen və polietilin istehsalı prosesini həyata keçirir. Statistikaya baxsaq, bu ilin birinci rübündə, keçən ilin birinci rübü ilə müqayisədə gəlir baxımından gəlirlərimiz demək olar 50%-ə yaxın artıbdır. Həcm baxımından isə 14% ixrac həcmləri artıbdır bizdə. Qeyri-neft sektoru üzrə ixracda biz ikinci yerdəyik ölkə səviyyəsində. Polipropilen zavodunun istehsal gücü illik 184 min tondur. Yüksək sıxlıqlı polietilen zavodunun istehsal gücü 120 min tondur. Ümumilikdə ikisi zavod bir yerdə 304 min ton istehsal gücünə sahibdir. Bu zavodlar polimer bazarının bu segmentində istehsalın artırılması hesabına ölkənin neft-kimya sənayesinin inkişaf etməsi üçün imkan yaradır. İxrac bazarlarından biz qeyd edə bilərik Türkiyə, Rusiya, Ukrayna, Polşa, Rumıniya, Litva,
Çin, Qazaxıstan, Özbəkistan bu kimi bazarları qeyd edə bilərik. Bir məsələni də qeyd edeyim ki, biz xüsusi olaraq fikir veririk bir məhsul növləri, yerin məhsul növlərinin istehsal olması, amma eyni zamanda da biz yeni ixraz bazarları axtarırıq və faktik olaraq bu ilin birinci rübündə biz əlavə olaraq ixraz bazarlarını əlavə iki bazarı da əlavə elədik, hansı ki Rumıniya və Bolqaristandır bazar olaraq. Sumqayıt Kimya Sənaye Parkının yaradılmasının əsas məqsədi Azərbaycanda iqtisadi inkişafın sürətləndirilməsi və innovasiyalar sahəsində aparıcı rol oynayan digər ölkələrlə müqayisədə rəqabət gücünün artırılmasından ibarətdir. Sumqayıt Kimya Sənaye Parkında istehsal olunan məhsullar daxili bazarımızı təmin etməklə yanaşı, həm də bu məhsulları ölkə hüdudlarından kənarda Made in Azərbaycan brendi altında dünyaya tanıdır.